bizler xəlq edib yaradan Tanrı. Bizə eşq öyrədib, məhəbbət verib. Heç kim qınamasın sevib sevəni. Bizə nə veribsə, o xilqət verib. Bismillah, İslam üçün bir qayda qanundur Quran. Elmləri cəm eləyən elmi ümmandır Quran. Kainatın sirlərini özündə cəm eləyən Fatihədir, Bəqaradır, Böyük Alimrandır Quran. Səxavət Yusifdən qalıb, tabiçilik İsmayıldan. Fitnə fəsad şeytanındır, qovala çıxart xəyalından. İnsan, Adəm övladısan, bacar çıxma haq yolundan. Əzəlin kəlmi-i şəhadət sonunda bəyandır Quran. Dururam namaza söküləndə dan, bir əlimdə qələm, birində Quran. Sığınıram aləmlərin Rəbbinə, girməsin qəlbimə nə cin, nə şeytan. Müəllifi Salman Qazidir. Salman Qazi haqqında danışmaq mənə də xoşdur. Ona görə ki, mən onun müəllimi olmuşam və o bir uşaq kimi gözümün qabağında böyüyüb, püxtələşib və demək olar ki, əmək fəaliyyətinə başlayıb. Biz kətdə böyümüşük, bir bulaqdan su içmişik Təmizçilər kəndində, düz doyulməzdə doğulub. Amma ömrünü o demək olar ki, bizim kətdə yaşayıb həmişə və orada böyüyübdür. Ona görə ona uşaqlıqdan bələdəm. Ailənin böyük uşağı idi və ilk zəhmətə də elə buna görə daha çox qatlaşıb. Ailənin yükü onun boynuna düşdü. Sözümüz dünü ilə düz gətirmədi. Zaman məni daşdan daşa çırıxdı. Fələk ocaq baxdı, göz götürmədi, cah o başa, cah bu başa çırıxdı. Sidiğimi bağladım, Allah var dedim. Halazda kazandım, halazda yedim. Kimi gördümsə də özüm tək bildim. Bir eli yetdisə başa sırıfdı. Cəh həlbirdən, cəh ələkdən keçirdi. Cəh tufandan, cəh küləkdən keçirdi. Min oyundan, min kələkdən keçirdi. Cəh quruya, cəh də yaşa sırıfdı. Bir yanı dəli dağ, bir yanı əyri qar ağlağan. Başı leyli zirvəsi, ayağı qırmızı körpü, qara yazı olan. Borsalının dağ elində, ilməzlidə, təmrər ocağında dünyaya göz açıb Salman Qazi. Saf dağ havası, buz bulaqlar, o dağların gözəllikləri, bir də doğulduğu qop-qoca, çazlı sözlü təmrər ocağının doğmalığı onu şair elədi. Çox çalışqan, zihinli, bir uşaq idi. Xüsusən humanitar fənləri çox yaxşı bilirdi. Ədəbiyyata xüsusi marağı var idi. O şeir adı gələndə, nə bilim, atalar sözü, ümumiyyətlə şifahi ədəbiyyat gələndə onun elə bir ki, ürəyi qabarırdı. Elə bir həvəsə gəlirdi. Mənim əsas diqqətimi cəlb edən odur ki, böyüklərə xüsusi hörməti var. Böyüklərə hörmətlidir, kiçiklərə mərhəmətlidir və cəmaatla da ünsiyyətlidir. Fikir vermişəm, məclisə onun müəllimi daxil olanda oturduğu yerdən müəllimlərin ayağına gedib öpüşüb görüşüb. Görün, bu nə qədər qiymətli bir şeydir. Salmanda tək şeir, sənət yoxdur. Salmanda Allaha bağlılıq var. Bismillah.
Her sözümün şahı sensen. Ya Allah, senden medet. Yer göğün sahibi sensen. Ya Allah, senden medet. Yaradan sen, yaranan biz. Ey dahiler dahisi, elim dergahı sensen. Ya Allah, senden medet. Necə Nizami Gəncəvi şeirlərində, qəzəllərində Allahı daha çox mədh eləyir. Salman da həmin formada yol tutub gedir. Məsələn, Nizami Gəncəvi deyirdi ki, bilik kəsb etməkdə dünyanı qazan, əsmanı oxu ki, məna olasan. Qaç o sözlərdən ki, mənasız boşdur, ilahi elmlər öyrənmək xoşdur. Şeirlərində, yazılarında eli, obanı, vətənə həsrəti, milləti, dövləti, bayrağı həmişə öndə tutan adamdır. Şəhidləri, hərbçiləri həmişə yada salan adamdır. Dağlardan aralığı bir dağlar oğlu var. Vətəndən aralı düşən bir vətən oğlu var. Ata yurdundan aralı düşən bir ata, baba ocağına həsrət qalan bir baba var. Salman Qazi. Nənə babalarımızın, ata analarımızın uyduğu torpaqları yaddan çıxartmalı deyilik. Ələl xüsus 1988-ci il hadisələri bu gün də gözümün qabağındadır. Zalaloğlunda qulluq edirdim. Onun adını ermənilər Stepanovan qoydular. Komandirim, mənim əsgər yoldaşım var idi. Krasutski Yulyan Ivanoviç. Almaniyada barabar qulluq eləmişdik. Krasutski bir gün mən çağırdı ki, Salman, sən gəl, Bakıya get qulluq eləməyə. Dedim, niyə ki, mənim burada hər bir şəraitim var. Mən gəldim evə, dedim ki, bəs komandir belə məsləhə görüb, bizimkilər də başladı ki, yox, atam burada, ana burada, necə qox gedək? Aradan heç bir gün keçməmiş, komandir mənə çağırdı ki, get sənin əmrin, deməli, kadrlar şöbəsindədir, Zaqafqaziya hərbi dairəsində, get əmrini göt. Gəldim Bakıya, gələn gün mən Komünist Partiyasının üzvüydüm. Əsgərimdə də qulluq elədiyim müddətdə, sonra orada medal sahibi olmuşdum. Yəni, yaxşı səviyyədə idim. Gələn ki, mənə burada evdə verdilər və ailəmi Bakıya götürdüm. Krasutski ilə bir söhbət elədi. Dedi, mən bilirdim ki, ermənilər sizi çıxardacaqlar. Bizə tapşırıq vermişlər ki, bunların işinə qarışmayın. Mən ona görə səni oradan xilas eləməyə çalışdım ki, səni oradan uzaqlaşdıram. Erməni zabitlərin hamısı həftədə bir-iki yoxa çıxardılar. Biz nə bilirdik, hara gedərdilər, neyniyədilər. Sən demə, bunlar elə təşkilandırma işlərinə baxar və bizim gələcəyi taleyimizi bunlar belə ilə həll edirlər ki, hamımızı qovalasınlar və çıxarsınlar. Və belə də oldu. Onun sevdiyi sahə şifahə ədəbiyyatı idi. Aşıqlar, dastanlar, bizim nağıl və s. və ilaxır bu sahəyə xüsusi diqqət yetirirdi. O, aşıq yaradıcılığını mükəmməl bilir, əzbər bilir. Onda elə hafizə var ki, demək olar ki, hansı aşıqdan nümunə desək onu deyə bilir. Sən veribsən hafizəmi, zihnim səndən gəlib. Bəxtim o dalıqdan çıxıb, dumandan, çəndən gəlib. Salman Qazi bu sənətə bir qara gündən gəlib. Yenə də fənahı sənsən, ya Allah, səndən mədət.
Elin hobaya uzaklar daya kalhı diğerden almay gerden almay sen lan balacay lan balay. Ben aşık edebiyatının demeli tədqiqatçı kimi giriştim ki bütün aşık edebiyatının hamısı əksalat bir ilə yazılıb. Ancaq mənim Allah bana o şey nəsib elədi ki, Şah İsmayıl dastanını tapdım mən və Əksəlib bayla türk ləhcəsindən yazılmışdı. Və bugün mən həmən dastana baxan da görürəm, bugünkü yazılan dastanla onun heç bir əlaqəsi yoxdur. Niyə? Çünki orada yazılan yazılar, Çadırın Əlvan naxışı, Sinəmə Salıf Dataşı, Öldürür Qızım Baxışı, Ver Zeyran Aparım Mən deyə Şah İsmayıl müradət. Amma burada tamam başka türlü bir Zeyran'ı kova kova getirdim, aparacağım nene Zeyran'ı. Orada böyle şey yoktu. Bununla da böyle bacardığım tədqiqatları apardım. Şehir həmişe ömrümün günümün yaraşığı olur. Şehir həmişe benim gururum olur, buğarım olur, yol yoldaşım olur. Sen Allah geceler yuxuma girmə. Elə ki gözümə yuxu gələndə, yuxu ilə bərabər gəlirsən sən də, söylə nə itirib gəzirsən məndə, sən Allah gecələr yuxuma girmə. Deyən səni boğur xatirələrmi, cilovunu çəksən də yola gələrmi, ürəyimə girdiyin bəs eləmirmi, sən Allah gecələr yuxuma girmə. Gənclik çırağımız sönüb gedibdi, bəxtin arabası dönüb gedibdi, bütün arzularımız yanıb gedibdi, sən Allah gecələr yuxuma girmə. Səhər aylanda görmürəm səni, olursan başımın dumanı səni, indisə təh bıraq, incitmə məni, sən Allah gecələr yuxuma girmə. Niyə bacarmırsan qismət qədərlə, yoxsa bacarmırsan qəmlə, kədərlə, bırak, qoy yaşayayım bu dərdlə, sərlə, sən Allah gecələr yuxuma girmə. Seçmə keçənlərə günahkar olma, yuxuma haram qatıl, xatakar olma, Salmanın ölümünə səbəbkar olma, sən Allah gecələr yuxuma girmə. Gel gayrılar, illallah.